Prezident İlham Əliyev Bakı Olimpiya stadionunun ərazisində COP29-a hazırlıqla bağlı görülən işlərlə tanış olub. Prezident İlham Əliyev Fransanın Paris şəhərində keçirilən 17-ci yay Paralimpiya oyunlarında Azərbaycan Respublikasının idmançıları və onların məşqçiləri üçün yüksək nəticələrə görə mükafatların müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, birinci yeri tutan hər bir idmançıya 200 min manat, onun məşqçisinə 100 min manat, ikinci yeri tutan hər bir idmançıya 100 min manat, onun məşqçisinə 50 min manat, üçüncü yeri tutan hər bir idmançıya 50 min manat, onun məşqçisinə isə 25 min manat mükafat müəyyən edilib. Dövlət başçısının digər bir sərəncamı ilə yay Paralimpiya oyunlarında qazanılan yüksək nailiyyətlərə və Azərbaycan idmanının inkişafında xidmətlərinə görə bir qrup idmançı və onların məşqçiləri təltif ediliblər. Ermənistan Başnazirinin sentyabrın 10-da İravan Dialogu adlı forumda çıxışı zamanı həm sülh sazişi layihəsi, həm də ümumilikdə 10 noyabr tarixli üçtərəfli bəyanat ilə bağlı səsləndirdiyi iddialar reallıqların açıq-aşkar təhrif olunmasıdır. Bu fikirlər Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin Ermənistanın Başnazirinin sentyabrın 10-da İravan Dialogu adlı forumda çıxışı zamanı Azərbaycana qarşı səsləndirdiyi fikirlərə dair şərhində yer alıb. Bildirilib ki, Ermənistan tərəfi sülh sazişi layihəsini hansı formada imzalamaq niyyətindən asılı olmayaraq, Azərbaycanla Ermənistan arasında real və davamlı sülh müqaviləsinin imzalanması üçün əsas şərt Ermənistan konstitusiyası olmaqla bu ölkənin çoxsaylı hüquqi və siyasi sənədlərdə təsbit olunmuş Azərbaycana qarşı ərazi iddialarına son qoyulmasıdır. Güya, Azərbaycan Konstitusiya aktında Ermənistana qarşı ərazi iddialarının olması barədə iddialara gəldikdə isə bir daha qeyd edək ki, Azərbaycan Konstitusiyası ilə Ermənistan Konstitusiyası arasında paralellik və bərabərlik yaratmaq cəhdi heç bir nəticə verməyəcək. Müxtəlif platformalardan yararlanmaqla ölkəmizə qarşı aqressiv böhtan xarakterli ritorikanı davam etdirən Ermənistanı sülh perspektivlərinə xələl gətirən açıqlamalardan əl çəkməyə çağırırıq deyə Xarici İşlər Nazirliyinin mətbuat katibi bildirib. Yeni tədris ilinin başlamasına saylı günlər qaldı. Dərs ili özü ilə bərabər bir sıra yeniliklər gətirir. Yeni tədris ilində ölkə üzrə 400-dən artıq qəzalı vəziyyətdə olan məktəb əsaslı təmir olunaraq şagirdlərinin istifadəsinə veriləcək. Sovet dövründən miras qalan bu məktəblərin əksəriyyəti rayonlarda, ucqar kəndlərdə fəaliyyət göstərir. Bütün hədəflər tədrisin keyfiyyətinin yüksəldilməsinə yönəldilib. İşğaldan azad olunan ərazilərdə isə ümumilikdə 10-a yaxın orta təhsil müəssisəsi fəaliyyəti təmin olunacaq. Proses növbəti illərdə də davam etdiriləcək. Qarabağ Universitetinə qəbul olan tələbələrin yerləşdirilməsi prosesinə isə sentyabrın 15-dən və 16-dan başlanılacaq. Universitetdə ilk tədris ili olduğu üçün birinci həftə tanışlıq həftəsi olacaq. Tədris isə sentyabrın 23-dən başlayacaq. Əgər İranın Rusiyaya ballistik raketlər göndərdiyi təsdiqlənsə və həmin raketlərin Ukraynaya qarşı istifadə olunduğu qeydə alınsa, rəsmi Kiyev Tehranla diplomatik əlaqələri kəsə bilər. Ukrayna Xarici İşlər Nazirliyinin sözçüsü bu barədə xəbərdarlıq edib. O, haqqında xəbərlər yayılan raket tədarükünün iki tərəfli münasibətlərdə çox ağır nəticələrinin olacağını bildirib. İranın Kiyevdəki müvəqqəti işlər vəkilinin bu barədə məlumatlandırıldığını diqqətə çatdırıb. Rusiyanın İrandan ballistik raketlər qəbul etdiyini Birləşmiş Ştatlar dövlət katibi Antony Blinken də təsdiqləyib. O, Rusiya-İran hərbi əməkdaşlığının Avropa təhlükəsizliyini təhdid etdiyini diqqətə çatdırıb. Amerikalı diplomat Rusiyanın İrandan aldığı ballistik raketləri böyük ehtimalla qarşıdakı həftələrdə Ukraynaya qarşı istifadə etməyə başlayacağını deyib. İsrail ordusu Qəzza zolağında əməliyyatları başa çatdırmaq üzrədir. İsrailin Müdafiə Naziri Yoav Gallant bundan sonra əsas diqqətin ölkənin şimalındakı Livanla sərhədə yönəldiləcəyini bildirib. Cənubdakı missiyanı tamamlamaq üzrə olduqlarını deyən Gallant ağırlıq mərkəzinin şimala doğru keçdiyini diqqətə çatdırıb. Livanla sərhəddəki hərbi birləşmələrə baş çəkən nazir bölgənin təhlükəsizliyinə cavabdeh olan 9-cu briqadanın fəaliyyəti və şərti Livan ərazisində döyüş əməliyyatı təlimlərinin gedişatı ilə maraqlanıb. Bir müddət əvvəl Qəzza zolağında hərbçilərlə görüşən Qalland İsrail ordusunun Livanın Hizbullah qruplaşması ilə mümkün eskalasiyaya hazırlaşdığını bəyan etmişdi.
Almaniyada aparılan araşdırmalara görə bu ölkənin silahlı qüvvələri müharibəyə hazır deyil. Kiel Dünya İqtisadiyyatı İnstitutu Avropa və Almaniyanın Rusiyaya qarşı yavaş silahlanması başlıqlı məruzə yayımlayıb. Araşdırmalarda Almaniyanın silahlanma məsələsində Rusiyadan çox geri qaldığı məlum olub. İki ölkə arasındakı fərqin daha da böyüdüyü, Rusiya Müdafiə Sənayesinin Almaniya ordusunun sərəncamındakı silah-sursat ehtiyatlarını cəmi 6-7 ay ərzində istehsal etmək iqtidarında olduğu vurğulanıb. Məruzədə Almaniya hökumətinin mövcud hərbi xərclərinin ordunun silahlanması üçün kifayət etmədiyi diqqətə çatdırılıb. Müqayisə üçün qeyd edək ki, 2004-cü ildə Almaniyada 423 döyüş təyyarəsi var idisə, 2021-ci ildə bu rəqəm 226-ya enib. Təkrar 20 il əvvəlki göstəricilərə çatmaq isə ən azı 2038-ci ilə dək vaxt aparacaq. Hindistanın etnik toqquşmalara səhnə olan Manipur ştatında gərginlik səngimir. İmphal şəhərində etnik münaqişə əleyhinə aksiya keçirən etirazçılarla polis arasında növbəti qarşı durma olub. Təhlükəsizlik qüvvələri nümayişi dağıtmaq üçün gözyaşardıcı qaz qumbaralarından istifadə edib. Etirazçılar isə polisə daş parçaları və müxtəlif əşyalar ataraq müqavimət göstəriblər. Bir müddət əvvəl ştatdakı iki böyük icma, Kuki və Meyteylər arasında baş verən toqquşmalar bir neçə nəfərin ölümü ilə nəticələnmişdi. Münaqişənin səbəbi Kuki qəbiləsinin yararlandığı sosial-iqtisadi güzəşlərin iş yeri və təhsil kvotalarının Meytey icmasına da aid edilməsi barədə ötən ilin mayında çıxarılan məhkəmə qərarıdır. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli az yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Cənub-şərq küləyi günün ikinci yarısında şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-22, gündüz 28-33 dərəcə isti olacaq. Rayonlarda hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz isə 32-37 dərəcə arasında dəyişəcək.